Yaxın Şərqdə hökm sürən gərgin vəziyyətin fonunda Həmas və İsrail arasında atəşkəs razılaşması üzrə Qətərin paytaxtı Dohada danışıqlar keçiriləcək. Bu barədə xarici media məlumat yayıb. Bildirilib ki, Qətərin baş naziri də daxil olmaqla İsrail və Amerika Birləşmiş Ştatları tərəfinin bir sıra rəsmiləri də iclasda iştirak edəcək. Görüşdə Misir də daxil olmaqla sözü gedən ölkələr atəşkəslə bağlı girov sazişinin həyata keçirilməsi üzrə birgə hazırladıqları atəşkəs planını təqdim edəcəklər. Tələbvin danışıqları nümayəndə heyəti göndərdiyi bir vaxtda Həmas hərbi qruplaşmasının görüşdə iştirak etməyəcəyini deməsi isə təəccüblə qarşılanıb. Bizim mövqeyimiz onsuz da aydın idi. Biz yeni danışıqlara getməyəcəyik. Yalnız razılaşdırılmış qərarın həyata keçirilməsinə iştirak edəcəyik deyə qruplaşma rəsmiləri vurğulayıblar. Qeyd edək ki, qruplaşmanın əsas tələbi İsrail ordusunun Qəzzadan tamamilə çıxarılmasıdır. Tələviv tərəfi isə Həması yer üzündən silmədən bunu etməyəcəyini açıqlayıb. Bütün bunların fonunda İran tərəfi ilə bağlı narahatlıqlar da artmaqda davam edir. Hətta Amerika Birləşmiş Ştatları tərəfinin iddiasına görə atəşkəs danışıqları uğurlu olsa belə, bu İranın potensial hücumunun qarşısını almayacaq. Rəsmi Tehranın Qəzza zolağında atəşkəslə bağlı keçiriləcək danışıqlarda iştirak etməməsini açıqlaması da birmənalı qarşılanmayıb. Digər bir maraqlı iddia isə İsrailin baş naziri Benyamin Netanyahu ilə bağlıdır. Xəbərə görə hökumət rəhbəri müharibənin davam etməsində israr edir. Hətta atəşkəsin elan edilməsi üçün çalışmaqdan boyun qaçırır.